Everest dünyanın ən hündür dağı deyil. Həqiqi nəhəng dənizin altında gizlənib. Okeanın dərinliklərində elə bir dağ var ki, zirvəsi havada yox, suların altındadır. Bu nəhəng dağ Everestdən düz 1400 metr daha hündürdür. Bu heyrətamiz rəqib Mauna Kea vulkanıdır. Havay adasında yerləşən bu vulkanın yalnız 4205 metri suyun üzərində görünür. Lakin dibindən zirvəsinə qədər ölçüldükdə ümumi hündürlüyü 10203 metrə çatır. Müqayisə üçün deyək ki, Everest dəniz səviyyəsindən ölçülən ən hündür dağ kimi 8848 metr hündürlüyündədir. Mauna Kea isə təqribən 10203 metr. Yəni dünyanın həqiqi ən hündür dağı hansıdır sualına cavab baxış bucağımızdan asılıdır. Əgər dəniz səviyyəsindən ölçsəniz, Everest birincidir. Əgər dibindən zirvəsinə ölçsəniz, Mauna Kea mübahisəsiz liderdir. Mauna Kea aktiv olmayan, sönmüş vulkandır. Zirvəsi dünyanın ən yaxşı astronomik müşahidə mərkəzlərindən biridir. Çünki burada atmosfer çox nazik və şəffafdır. Dağın su altındakı hissəsi milyonlarla illik lava qatlarından ibarətdir.